Şehitlerimizden özür isteyelim. Ermeniler sonu merkez edilmiş. Bu Ankara gördüğüm balkon idi. Karabağlı basındı mı? Ben oraya iki tane koymaram. Şehitlerimizi istemedim. Allah mezhebinizi, ifrazınızı gördü. O divarlarına, başlarına şey. Sizin işiniz milletin menafiyeni korumaktır. Ermeninin değil. Bizim vatanımızı Ermeni paysak merkez ilan ediyoruz şu anı. Bu, bizim deputatlar da bize kadar verir ki 100 deputatın 99'u hedef ki İran'dan Farslar Ermeniye körpü çeksin. Paysak'ın torbağımızda Ermeniler paysak ilan ediyorlar ki benim polisim de bu gücü Ermeniye dövme alıyorsun. Bak ne bu şimalimde oynatır beni. Ama onun için bu muskul Ermeniye gösterse hey çıkarım ben o gücümü bana gösterme. Gücüm orada gösterme. Vay muskulum var. Nefesimiz sağ olun. Bizim postumuzu niye hapse ediyoruz? Biz tam rejim kaydalarına əməl edərək bu günləri doğrudan da Şuşada ani ilin birində ermənilərin çıxardığı hoqqabazlığa insanlar evdə yəni rahat otura bilmirlər. Bütün hamı əsəb gərginliyindən qarşılayır bütün bu hadisələri. Ona görə bütün narahat insanlar hamısı qardaş gəl etirazım bir mən burada heç nə biz Qarabağımızı tələb eləmək üçün gəldik. Yəni başqa məqsədimiz də yoxdur. Biz özəl ticarət şahımız olan şəxslərlə görüşdük. Çox gözəl. Dövlətimizin qanunları da böyük hörmətlə yanaşır. Amma bu Yox, indi bizi burada şəhid əfəyəbanını ziyarət eləməyə də qoymuşdur. Da gedək. Asım Əli. Şəxsən deyirəm, Qarabağlılara böyük ləhmin kimi sahibi. Şəxsən ermənilərin Şuşada bizim qorxma torpaqlarından. Sen Bugün olma. Bugün olma. Sabah gel. Olur. Yolun tekrar geldiğini bilmiyorum. Yalnız. Yalnız. Yalnız.
Kesin. Thank you.